Yenidən sizi salamlayıram. Təcili olaraq belə bir canlı yayım açmaq məcburiyyətinə qaldım. Məlumuz olsun ki, bu gün də ikinci aksiya təşkil olundu. Və bu 24 dekabrdan sonra ikinci çox sayılı insanların qoşulduğu bir sərbəst toplaşma azadlığının Konstitusiyanın 49-cu maddəsi əsasında icazəsiz təşkil olunan miting Milli Məclisin qarşısında baş tutdu. Və bu mitingin təbii ki, əhəmiyyəti və məqsədləri var. Müəyyən dərəcədə əlbəttə ki, burada Meydan Televiziyası, Turan Agentliyi, Agentliyi və Toplum TV, keçən dəfə olduğu kimi bu dəfə də Toplum TV və Nida Vətəndaş Hərəkatının mətbu orqanı iştirak edirdi və bundan paralel olaraq təbii ki Azadlıq Radiosunun əməkdaşı Xədicə İsmail iştirak edirdi və burada təbii ki media Meydan TV, Azadlıq Radiosu, deməli Toplum TV və Turan Agentliyi bu mitingdə və Azadlıq qəzeti o cümlədən bu mitingdə iştirak elədilər və şüar səsləndirənlər arasında daha çox Azadlıq Radiosu, Meydan TV və Nida Vətəndaş Hərəkatının mətbuat xidməti bu mitingi təşkil eləmişdi. Və mitingdə səsləndirilən şüarlardan da, bu başlıqdan da bəllidir ki, Dövlət Reyestr Xidməti, yəni platforması əslində müəyyən dərəcədə Qonqoların, yəni hökumət biraz öncə keçən bayaqçı canlı yayımda da qeyd etdiyim kimi Qonqoların yaradılmasına hesablanmış bir totalitar cəmiyyətin inkişafına istiqamətlənmiş bir mitingdir və bu daha doğrusu totalitar cəmiyyətə qarşı mübarizə aparılması üçün nəzərdə tutulan bir mitingdir. Və bu mitingdə təbii ki şüarlar və müəyyən dərəcədə müəyyən bu divar kağızından hazırlanmış bir plakatları əlbəttə ki hökmdar orqanları icazəsiz mitinglərə icazə vermədiyi üçün bu mitingdə şüarlar səsləndirən insanlara heç bir fiziki təzyiq olmadı və bir növ hökmdar orqanları da bu məsələdə maraqlıdır ki Azərbaycanda təbii ki demokratik dəyərlər və Azərbaycanda qanunun ali prinsipləri tam bərqə olsun. Təbii ki bu prezident tərəfindən təsdiqlənmədiyi üçün, prezident tərəfindən media haqqında qanun layihəsi qüvvəyə minmədiyi üçün hələ ki hökmdar orqanları bu məsələdə tərəfsiz davranırlar və tərəfsiz davranmağı da mənə gəlir ki hökmdar orqanların ən əsas vəzifəsidir vətəndaşların istimai asayişini qorumaq baxımından. Ona görə də bugünkü mitingin müəyyən dərəcədə təsiri olacaq və Milli Məclis yenidən bu gün də fövqəladə plenar iclasında da 3-cü oxunuşda qəbul olunmasına yenidən geri oxuyacaq və qərarı geri çevirəcək. Çünki bu narazılığın fonunda əlbəttə ki cəmiyyətdə xaricdən müəyyən təzyiqlər yaranacaq. Bilirsiniz ki, demokratiya samitinə görə Azərbaycan dəvət olunmadığına görə Azərbaycana qarşı böyük bir sanksiyalar olacaq və bu Azərbaycan dövlətinə qarşı bir əslində plandır. Bilirik ki, biz bu Qarabağ müharibəsində xüsusilə Demokratiya samitində iştirak edən Ermənistan Respublikası, Fransa Respublikası, Almanya Federativ Respublikası Dağlıq Qarabağın Azərbaycana məxsus olması ilə bağlı deyil, Rusiyanın işğalçı siyasətinə qondarma Dağlıq Qarabağ Arsıq rejiminin qurulmasına dəstək vermişdilər və hətta səfər eləmişdilər. Bu yaxınlarda Fransanın gələcək prezidenti, deməli Fransa Dağlıq Qarabağın işğal olunmuş Dağlıq Qarabağ ərazilərinə səfər eləmişdi. Bütün hallarda hesab edirəm ki, bu mitingdə əslində Azərbaycanın Avropaya inteqrasiyasını sürətləndirəcək bir addım ola bilər. Və biz əminik ki, yanvar ayının 22-sində 2022-ci ildə Cənab Prezident bu qanun layihəsinin əleyhinə verəcək. Çünki burada
Əlbəttə ki, orada iştirak edən miting iştirakçıları, xaricdən grant alan mediaların nümayəndələri 2014-cü ildə bilirsiniz ki, QHT haqqında qanun layihəsindən sonra onlarla bağlı cinayət işləri açıldı. Onların Bakı bürosu fəaliyyətinə xitam verildi və vergidən yayınması ilə bağlı Azadlıq Radiosu və Meydan Televiziyasının Bakı bürosu fəaliyyətinə son qoyuldu. Və onların da etirazları təbii ki, eynən QHT haqqında qanun kimi media haqqında qanun layihəsinə də etiraz etməkdir. Təbii ki, Azərbaycan demokratik hüquq dövlətdir və bu cür şəkildə mitinglərin hətta icazəsiz konstitusiya çərçivəsində 49-cu maddəsində təsbit olunan hüquqlar çərçivəsində keçirilən bu cür mitinglərin müəyyən əhəmiyyətli tərəfləri ola bilər. Və əlbəttə ki, Azərbaycanda çox partiyalı siyasi sistem var. Azərbaycanda 1998-ci ildən prezident tərəfindən qəbul olunan mətbuat üzərində senzuranın ləğvi Azərbaycanda mətbuat azadlığının inkişafına imkan verdi. Ona görə də onların bu cür mitinqləri təşkil eləməsini mən normal sayıram. Onların hüququdur və biz hər hansı bir şəkildə məsələyə nə müdaxilə eləmək, nə də onlarla bağlı mənfi və ya müsbət fikir bildirmək hüququmuz yoxdur. Çünki biz media deyilik, biz hərbi təşkilatıq, heç bir siyasi partiyanın maraqlarına və heç bir siyasi partiyanın hüquqlarını müdafiə eləmirik. Və bizim üçün siyasi partiya anlayışı yoxdur. Bizim üçün dövlətimizin və millətimizin inkişafı maraqlıdır. Ona görə də orada iştirak edən miting iştirakçılarının öz hüquqları pozulub və onlar təbii ki, icra hakimiyyətindən və Nazirlər Kabinetindən, dövlət reyestrindən qeydiyyatdan keçməsinə, lisenziyaların verilməsinə qarşıdırlar və hesab edirlər ki, əgər lisenziyalaşdırılacaqsa, Azərbaycanda heç bir icra hakimiyyətinin orqanları ilə bağlı, heç bir nazirliklə bağlı, heç bir halda prezidentə məruzə və yaxud da prezidentə daha doğrusu informasiyaların, yəni o siqnalların verilməsi prosesi olmayacaq. Ona görə də mənə elə gəlir ki, biz yanvar ayının 22-sini gözləməliyik. Gələn 22-sində bu məsələlər prezident tərəfindən görünər qərar qəbul olunacaq və ondan sonra biz məsələ ilə bağlı hər hansı bir münasibət bildirə bilərik. Amma əminliklə deyə bilərəm ki, cənab prezident bu qanun layihəsinə səs verməyəcək. Çünki xatırlayırsınızsa 2009-cu ildə və 2013-cü illərdə belə bir bənzər qanun layihəsinə prezident səs verməmişdi və geri oxumuşdu. Ona görə də onların bu cür etirazları etməsi normal və doğal sayılan məsələdir. Hər bir demokratik ölkələrdə olduğu kimi. Mən bunu doğal sayıram və bu məsələ ilə bağlı mən şəxsən hər hansı bir müdaxilə eləmək hüququm yoxdur və hər hansı bir məsuliyyət daşımıram. Onların keçirdiyi mitinginə hər hansı bir məsuliyyət daşımıram. Hər hansı bir bu barədə hər hansı bir rəy yazım, status yazım, bəyanat yazım, belə bir hüququm yoxdur. Ona görə də məsələni biraz seyirci mövqeyindən yanaşmağın tərəfdarıyam. Ona görə də onların əgər yenidən bu addımını atması və Azərbaycanda azad mətbuatın, senzurasız mətbuatın, yəni Ulu Öndərimizin Heydər Əliyevin dövründə inkişaf eləyən mətbuatın inkişafını istəyiriksə, təbii ki, biz bu qanun layihəsinin qəbul olunmaması zəruri bir məsələ ola bilər. Çünki bilirik ki, onlar SSRİ dövründə yaşayıblar, onlar SSRİ reallıqlarından yaşayıblar, onlar senzuralı bir mətbuatda yaşayıblar və onlar maraqlıdır ki, yalnız totalitar təfəkkürdə cəmiyyət inkişaf edib. Onların yanaşması budur və onlar bu cür təfəkkürdə inkişaf ediblər. Və çox təəssüflər olsun ki, hətta Milli Məclisdə xalqın iradəsi ilə seçilmiş gənc millət vəkilləri belə bu məsələyə münasibət belə bildirmədilər. Və mən düşünürəm ki, bu mitinglə bağlı indi Real Televiziyası, digər televiziyalar təbii ki, belə bir kampaniya aparacaqlar ki, biz totalitar cəmiyyətdə, totalitar bir rejimdə 70 il yaşamışıq və o dövrdə biz təbii ki, təhsil almışıq, pulsuz təhsil almışıq, hansısa bir sanatoriyada pulsuz şəkildə istirahət eləmişik. Biz həmin sistemin, həmin quruluşun geri qayıtmasını istəyirik. Ona görə də Azərbaycanda bir senzuralı bir mətbuat olması bizə lazımdır. Belə bir rəy yaradacaqlar, əlbəttə ki. Mən düşünürəm ki, onların hüququdur. Onlar nəyisə fərqli düşünə bilər və biz Real TV-nin fərqli düşündüyünə görə hər hansı bir qınamaq fikrimiz yoxdur. O onun öz hüququdur və o əlbəttə ki, istəyir ki,
reyting toplasın ve diğer medyalar üstelensin. Ve ben düşünürüm ki, Real televiziyası bir özel televiziyadır ve elbette ki onun ictimai fikirine çok büyük təsiri var. Elbette ki, Mirşahin Ağayev birinci Qarabağ müharibəsində şahidi olub, ikinci Qarabağ müharibəsinin şahidi olub, aprel döyüşlerinin